Ağstafa rayonu Həsənsu kəndində fəaliyyət göstərən limonat və spirtli içkilərin istehsalı müəssisəsinə baxış keçirilib. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşlarının sentyabrın 14-də keçirdikləri yoxlama zamanı fiziki şəxs İsmailov Əli Arzuoğluna məxsus müəssisənin sanitar texniki və sanitar gigiyenik vəziyyətinin qeyri-qənaətbəxş olmasına uyğun olaraq müəssisənin fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı qərar qəbul edilib. Lakin təkrar baxış zamanı sahibkarın həmin qərara riayət etmədiyi və müəssisənin qeyri-qanuni yollarla fəaliyyət göstərdiyi məlum olub. Müəssisənin qida təhlükəsizliyi dövlət qeydiyyatından keçmədən fəaliyyət göstərdiyi məlum olmuşdur. Limonat və spirtli içkilərin istehsalında istifadə olunan butulkalar müxtəlif ticarət və ictimai yaşayış obyektlərindən çirkli halda gətirilmiş və qusar üsulla sanitariya qaydalarına cavab verməyən şəraitdə yuyulur və istehsal xəttinə buraxılırdı. İstehsal olunan məhsulların heç bir resepturası yoxdur və istehsal heç bir normativ texniki sənədə istinad edilmədən həyata keçirilir. Eyni zamanda müəssisədə xammalların və hazır məhsulların saxlama rejimlərinə riayət edilmədən saxlanıldığı, həmçinin çalışan işçi heyətin dövrü tibbi müayinədən keçirilmədiyi müəyyən edilib. Aşkar edilən nöqsanlarla bağlı qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər görülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.